Azərbaycan Respublikası prezidentinin müvafiq sərəncamına əsasən Tarix şurası dərmanların qiymətlərinin aşağı salınması ilə bağlı tədbirlər həyata keçirib. Belə ki, həyati vacib və daha çox tələb olunan dərmanların qiymətlərində hiss olunacaq dərəcədə qiymətlər aşağı düşüb. Təsdiq edilən qiymətlər artıq bu gündən etibarən qüvvədədir. Bu gündən etibarən artıq 25 malekuzrə 1057 dərman dərman eyni qiymətə satılsa, yəni sabit vahid qiymətə satılsa ə bu dərmanlar əhalinin ən çox əhalinin gündəlik istifadə etdiyi, elə, yəni təziq dərmanları, mədə bağarsaq dərmanları daxildir. Artıq insanların ucuz dərman satılan aptek axtarışından çıxmasına ehtiyac qalmayacaq. Həmçinin sahibkarların da bir-birilə rəqabət aparmasına ehtiyac yoxdur. Çünki bu gündən etibarən 1057 adda dərman vahid qiymətə olacaq. Qiyməti tənzimlənən dərmanların siyasətinə baxdıqda qiymətin xeyli aşağı düşdüyünü açıq-aydın görmək olar. Məsələn, təzyiq tənzimləyən bəzi dərmanların qiyməti təqribən 50% aşağı düşüb. Bu ucuzlaşma ən çox antibiotik dərman preparatlarına şamil olunur. Növbəti aylardan digər 40-50 molekulyuzə dərmanlarının da düşməyə, vahid qiymətə düşməyə gözlənilir. Qiymətlər indiki qiymətlərlə müqayisədə bəzi dərmanlarda 2-3 dəfə, bəzilərdə 5-6 dəfə aşağı düşəsidir. Bütün apteklərdə nə qədər iynə dərman ucuz olsa, o qədər də insanlar sağlam qalar. Sağlam yaşayəllər. Əlbəttə ki, bizim bu böyük Azərbaycan da iynə dərman ucuz olduqca hamı sevinir. İstehlakçıların qiymətli aldadılmasına görə qanunvericilikdə həm inzibati, həm də cinayət məsuliyyəti nəzərdə tutulub. Vahid qiymət qaydasını pozan sahibkarlar 50 min manat cərimə olunacaqlar.